Kanal 13 internet televiziyasının WhatsApp ünvanına növbəti vətəndaş şikayəti daxil olub. Məsələ ilə bağlı qarşı tərəfin də mövqeyini işıqlandırmağa hazırıq. Salam, mən Bərdər rayon sakini Emin Kərimov. Bərdər rayon polis şöbəsində cinayət axtarışda əməliyyat işləyən Teymur Ələkbərov, Bərdər rayon sakini Bəbrə Əhmədovla birləşərək məndən 40.800 manat əlvan ticarət metalladına pul aldılar və müxtəlif vaxtlarda bu pullara qarşı xeyir verəcəklərini qeyd etdilər. Və bu vaxtlar keçdikdən sonra vermədikləri xeyirlərə görə mən onlardan pulumu geri tələb etdiyim zaman onlar mənim pulumu vermədilər. Bu barədə Bərdər rayon prokurorluğuna yazılı şəkildə şikayət elədim. Bərdər rayon prokurorunun müavini Babək Başayev məni prokurorluqda öz otağına çağıraraq məndən əvvəlcədən xəbər vermədən Teymur Ələkbərovla üz-üzə gətirdi, üz-üzə qoydu və Teymur orada mənə nalaqlı söyüşlər söydü və bu söyüşləri söyən zaman Babək Teymura qayıtdı ki, narahat olma Teymur, hər şey mənlikdir, mən özüm hər şeyi yoluna qoyacağım, hər şey mənim əlimdədir və bu sözləri Babək deyən zaman çöndüm Babək Başayevin üzünə baxdım, onun üzünə baxan zaman mən onu Teymura göz işarəsi etdim, gördüm. Və dərhal mən otaqdan çıxdım. Bu gündə bu Babək Başayevin Teymurla olan ünsiyyətinin bu gün nəticəsi olaraq Babək 150 min, təxminən 150 min manata qədər pul mənimsəyən Teymur Ələkbərov məndən başqa da 3 nəfərdən 36.600 birindən, 21.000 birindən və mənim bildiyim qədər 38.000 birindən və başqa müxtəlif insanlardan eyni mənim aldatdığı kimi, eyni məndən aldığı yollarla pul aldı, alıb. Pul aldığını öyrəndim və onlar da eyni mənim şikayət etdiyim şəkildə Bərdər rayon prokurorluğuna şikayət eləmişdir. Bu gün Babək müəllimlə danışan zaman Babək müəllim bizə qərar qəbul elədiyini dedi və bu qərarda da qəbul edib ki, Teymurun gördüyü işə cinayət işi düşmür. Teymurun aldığı işə cinayət işi düşmür və cinayət bu işdə cinayət tərkibini rədd edibdir. Mən də bu barədə Babək müəllimə suallar verdim və dedim ki, Babək müəllim, sən niyə bu... Çünki biz əvvəlcədən Babək müəllimlə danışan zaman bizə deyirdi ki, narahat olmayın, hər şey biz mənlikdir, mən sizə köməkli eləyəcəm, bizə də o qədər verirdi. Bizə də deyirdi ki, sənə sizə köməkli eləyəcəm və cinayətkarlar öz cəzasını tapacaqdır. Babək müəllimin bir səs yazsın, qulaq asdırmaq istəyirəm, sizə dinlətmək istəyirəm. Burada da qeyd edirsiniz ki, burada da siz də eşitdiniz ki, bu özü də deyir ki, bu Babək Paşayevin səsidir. Bu başqa zərər çəkmiş Fərid Cəfərovla Babək Paşayevin səsidir. Biraz onlar danışıblar. Burada da Babək özü qeyd edir ki, ədalətsiz qərar verirdi. Və bu barədə biz niyə cinayətkar deyirik? Sual yarana bilər. Çünki biz Teymurun bizdən pulu aldığı barəsində, pulun onda olduğu barəsində səs yazıları və sübutlarla Babək Paşayevə müraciət eləmişdik. Çünki biz lazımı qədər səs yazılarım və sübutlarım vermişdik Babək müəllim. Babək müəllim bu sübutları göz ardı edərək Teymuru burada haqlı çıxardı və cinayət işini rədd elədi. Bu barədə mən Azərbaycan Respublikasının Prezidenti İlham Əliyev cənablarına müraciət edirəm. Cənab Prezident, sizdən xahiş edirəm. Bizim bu işimiz barəsində aidiyyəti qurumlara təlimat verəsiniz.
Babək Paşayevin, Teymur Ələkbərovun barəsində, Bəybura Əhmədovun barəsində bir tədbir görürsün. Bunlar bizi dələduzluq yolu ilə bizim pulumuzu alıb, mənimsəyiblər, biz gedib haqqımızı istəyirik. Təzədən insanların etibar qazandığı, insanların etibar elədiyi orqan, prokuraturanın işçisi götürüb bizim zərər çəkmiş yerinə, götürüb bizim haqqımızın müdafiə eləmək yerinə bizə zərər vuranı müdafiə eləyir. İndi onlar rüşvət alıbdır mı? Nəyə görə bu işi görübdür, onu özü bilsin, Allahı bilsin. Xahiş edirəm maddiyyatı qurumlardan, bu işə nəzarət eləyəsiniz. Bu Teymur və Babək barəsində, Bəybura barəsində bir tədbir görəsiniz. Çünki bizi bunlar çıxılmaz vəziyyətə qoyublar. Bu cür məmurlar da, Babək kimi, Teymur da özü əvvəl Bərdaran Polis Şöbəsinin cinayət axtarışında əməliyyatçı işləyibdi. Bu cür məmurlar da, Teymur kimi, Babək kimi məmurlardır ki, xalqla, millətlə, dövlətin arasında çurumlar yaradırlar. Millətlə dövlətin arasında məsafələr salırlar. Bu cür məmurlara görə millətlə dövlətin arasında inamsızlıq yaranır.